TAP boru kəməriyle Avropaya nəql edilən Azərbaycan qazının həcmi 1 milyard kubmetre çatıb. TAP'ın icraçı direktoru Luka Skipatinin sözlərinə görə, nəql olunan Azərbaycan qazı Avropa İttifaqı üçün yeni bir mənbədən etibarlı və səmərəli enerji verilməsi baxımından əhəmiyyətli rol oynayır. Ümumilikdə, Cənub qaz dəhlizi vasitəsilə TAP üzərindən Avropa bazarına illik 10 milyard kubmetr qazın çatdırılması nəzərdə tutulur. Bu illik rəqəmə tədricən nail olunacaq. Yəni ilkin mərhələdə bir qədər az olacaq ortalama illik nəqlin həcmi və gələn ilin ortalarından artıq biz ən yüksək səviyyəyə çıxmağı planlaşdırırıq. Bu qaz Şahdəniz yatağından hasil edilən qazdır. Azərbaycanda Şahdəniz yatağının işlənməsinə xarici konsorsium qərar vermişdi. Təxminən artıq 15 il keçib bu qərardan sonra. Və Şahdənizin işləməsinin ikinci mərhələsi çərçivəsində əsasən ixrac üçün, ixrac məqsədi ilə qazın çıxarılması qərarlaşdırıldı. Bu layihə Cənub Qaz Dəhlizi və TAP əlbəttə ki, Azərbaycan üçün həm də müəyyən qədər ixrac gəliri deməkdir və bu 10 illiyin ortalarında yəqin ki, biz Şahdənizdə hasilatın pik nöqtəsinə çata bilərik. 878 kilometrlik TAP boru kəməri Türkiyə-Yunanistan sərhədində Trans-Anadolu boru kəmərinə birləşir. Yunanistan, Albaniya və Adriatik dənizindən keçərək İtaliyanın cənub sahillərinə çatır. TAP vasitəsilə Avropaya qaz nəqlinə 2020-ci ilin dekabrın 31-dən başlanılıb.